Mən Qarabağlı olaraq nə ev istəmişəm dövlətdən, nə maşın istəmişəm, nə gedib o çirtinə də durmamışam. Mən ancaq demişəm torpağım alınsın, torpağımıza qayıdaq. Hansı yolla olur olsun, torpağımıza gedək. Bu dəfəki qəhrəmanım Ağdam rayonunun Xıdırlı kənd sakini Qabil Allahverdiyevdir. Qabil müəllim Sumqayıtda yerləşən evinin eyvanından əvvəllər həsrətlə gözlədiyi, Ağdamda tikib yaradacağı evini xəyalən seyridir. Allahverdiyevlər ailəsi Ağdamda yeni bir səhifə açmağa gedirlər. Bizim devlətimiz olmadı deyim biz bu vəziyyətə gəldik, çıxdıq. Ali baş komandanımız olmadı, İlham Əliyev kimi prezidentimiz olmadı. Həmən vaxtı İlham Əliyev kimi prezidentimiz olsaydı, 90-cı ildə bir ayın, iki ayın içində bu iş həll olub çıxıb gedər. Onlar heç bir danışmağa da, deməyə də söz dolanmaz. Bugün heç bir ağdamlı demir ki, gedim orada mənə devlət ev tiksin, versin, devlət bunu eləsin deyə. Hamı deyir, gedim öz ata-baba yurduma. O cür yeri qoyub, mən heç vaxt Sumqayıt şəhərində yaşamam. Yəni, Ağdam kimi bir yeri qoyub, Sumqayıt şəhərində yaşamaram. Burada vətənimizdir, burada torpağımızdır. Amma Ağdam olan yerdə, gərək onda ağlım olmaya ki, mən gələm Ağdam kimi yeri qoyub, gəlib Sumqayıtda yaşayam. Təsəvvür edin, Ağdam deyir, Qarabağın toy otağı idi, yəni Ağdam belə bir yer idi. Hər bir sahədə çox inkişaf eləmiş bir rayon idi. Qəhrəmanım haqqında qısaca məlumat vermək niyyətindəyim. Qabil Allahverdiyevin hazırda 55 yaşı var, Qarabağ qazisidir. 1990-cı illərdə Ağdərə rayonunun alınmasında iştirak edib və ağır qəlpə yaraları alıb. İndi isə 24 yaşlı oğlu döyüşlər başlayan gündən orduya yollanıb. Atası kimi cəbhədə vətənə xidmət edir. Bugün ermənilər torpaqlarımızı tərk edərkən unitazlarını belə götürüb, yaşayış evlərini yandıraraq tərk etsələr də, Qabil müəllim deyir ki, mən evdən çıxanda bircə doğmalarımı götürüb çıxa bildim. Mən gələndə bir qızım 5 aylıq idi oradanca, mən də hərbidə olmuşdum. Yəni evimizdən götürüləsi, istəyirəm, xanımın bir dənə uşağı götürüb çıxmışdı. Mən özüm hərbidə Ağdərədə Ağdam alınıb. Biz bugün inşallah oradan gələndə biz 3 nəfərlə gəlmişik. İndi 5 nəfərlə qayıdacağıq inşallah. Allah nəsib eləsin, oğlumuz o torpaqları balaca olsa da bizdən qabaq görür. Cəhbədədir deyin, o ucaq bizdən qabaq görəcək. Yəni, Qarabağı Allah nəsib eləsin, görməyənlərə də geçsin, görsün. Valla, Qarabağ cənnətdir. İndi o yağı düşmən bugün orada Kəlbəcərdə evlər yandırırlar. Ağdamda düz ev yoxdur, Ağdamda da hər bir hissəni yandırırlar, çıxırlar, neynirlər. O evlər heç kimə lazım deyil. O Qarabağın o havası, o təmiz, saf suyu kifayət eləyər Qarabağlılara ki, geçsin o su varsa orada, o hava varsa o insanlara kifayət eləyər. Ağdam yerlə yeskən olub, Ağdam yoxdur. Ağdam demək olar yoxdur. Hansı ki, Azərbaycanda əhalicən ikinci yerdədir. Ağdam rayonunun 2-3 min əhalisi var. Ağdam çox böyük rayondur. Ağdam yoxdur. Amma bizə o yoxluğu lazım deyil, onun tikintisi filanı. Bizə o Ağdamın o daşı, qayası, o torpağı bizə lazımdır. Qabil müəllim deyir ki, Ağdama ilk olaraq Ağdamlılar gedəcək. Hətta onun Daxili İşlər Nazirliyindən bir xahişi də var. Mənim oğlum 2016-cı ildə də əsgərlik xidməti vaxtı da müharibə vaxtına düşüb. Bu gün də müharibə başlayandan könüllü olaraq özüm də, oğlum da yazılmışdıq. Oğlum tam hərbi komissiyadan keçmişdi. Əmrini gözləyirdi ki, polis nəfəri kimi əmri verilsin. Yer gözləyirdi, boşalan kimi daxili xidmətə versin. Bu gün cənab nazirimizdən xahiş edirəm. Elə onun əmrini tapşırsın, rayonumuza, Ağdam rayonuna əmri verilsin. Qoy getsin öz ata-baba yurdumuza, öz torpağımıza, devlətinə, millətinə xidmət eləsin. Müsahibim demişkən, Qarabağlıların yeri Qarabağın özüdür. Ey Qarabağ əhli, hazırlaş, doğma yurduna yollanırsan.